Azərbaycan ve Türkiye Respublikaları arasında imzalanmış hərbi əməkdaşlıq haqqında sazişə əsasən Naxçıvanda hər iki ölkənin quru qoşunları ve hərbi hava qüvvələrinin iştirakı ilə birgə geniş miqyaslı döyüş atışlı taktiki ve taktiki uçuş təlimləri keçiriləcək. Birgə təlimlərə iki ölkənin ordularının şəxsi heyəti, zirehli texnikası, artilleriya qurğuları ve minaatanları, hərbi aviasiya ve hava hücumundan müdafiə vasitələri cəlb ediləcək. Təlimlərə hazırlıq çərçivəsində iki qardaş ölkənin dövlət bayraqlarının dəyişmə mərasimi keçirilib, Türkiye Silahlı Qüvvələrinin şəxsi heyəti ve hərbi texnikası Naxçıvana gəlib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bayraq dəyişmə mərasimində iştirak etmək üçün əlahidə ümumqoşun ordunun bayraq takımı Naxçıvan şəhərindən sədərək sərhəd keçid məntəqəsinə Araz çayı üzərindəki Ümid körpüsünə doğru yürüşə başlayıb. Eyni zamanda Türkiyə Respublikasının bayraq takımı da Doğu Bəyazit şəhərindən sədərək sərhəd keçid məntəqəsinə doğru yürüş edib. Ümid körpüsü üzərində Türkiyə və Azərbaycan Respublikalarının dövlət himnləri səsləndirildikdən sonra iki qardaş ölkənin dövlət bayraqlarının dəyişmə mərasimi keçirilib. Bayraq dəyişmə mərasimi başa çatdıqdan sonra Türkiye Silahlı Qüvvələrinin təlimlərə cəlb edilmiş şəxsi heyəti və hərbi texnikası təlim yerlərinə doğru hərəkəti davam etdiriblər. Əlahiddə ümumqoşun ordunun hərbi hissəsində qardaş ölkənin hərbi qulluqçularının təntənəli qarşılanma mərasimi keçirilib. Mərasimdə çıxış edənlər gündən-günə inkişaf edən Türkiyə-Azərbaycan qardaşlıq münasibətlərindən və hərbi texniki əməkdaşlıqdan danışıblar. Sonra təlimə cəlb edilmiş Türkiye Silahlı Qüvvələrinin nümayəndələri əlahiddə ümumqoşun ordunun hərbi hissəsində yerləşiblər.